Gördüyünüz bu yol Qubanın Kürkün kəndinə istiqamətlənir. Vaxtı ilə bu kənd yolunun yararsız vəziyyətdə olması insanların sosial rifahına mənfi təsir göstərməklə yanaşı, turizm potensiallı Kürkündə bu sahənin inkişafına da mənfi təsirini göstərirdi. Ancaq dövlət başçısının tapşırığına əsasən Kürkün kəndinə yeni yol çəkilib və qeyd etdiyim çətinliklər artıq arxada qalıb. Kürkün kəndində bu yaşayış məntəqəsinin sakinləri ilə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevin görüşündə dövlət başçımızın tapşırığına əsasən son dövrlər kənd əhalisinin yaşam vəziyyətinin yüksəldilməsi, sosial rifahlarının daha da yaxşılaşdırılması istiqamətində görülən işlərdən razılıqla söhbət açılıb. Qeyd olunub ki, son dövrlər Quba rayonunda, o cümlədən Kürkün kəndində də bu istiqamətdə mühüm işlər görülüb. Əvvəllər çox zülüm çəkirdi. Nəinki yoldan, çaydan, körpüdən. Hər şeydən əziyyət çəkirdik. İndi Allah'a şükür yol çəkilib, rahatlıq var. Buna görə də birinci prezidentimizə minnətdarıq, bura maliyyə dəstəyi göstərdirik. Bizdə uzun illər yol problemi çox çətin idi. Belə ki, çaya su gəldi, biz çayı keçə bilmirdik. Onda gərək biz dairəvi yolla fırlanıb, içəri susardan gəlirdik kəndə. Bu da vaxt etkisi idi. Yol çəkiləndən sonra gediş gəlir çox rahat olub. Belə ki, 20 dəqiqəyə biz Quba şəhərinə çatırıq. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev rayonun kənd və qəsəbələrində həyata keçirilmiş sosial-iqtisadi, yol infrastruktur, tikinti quruculuq işləri barədə kürkünlülərə ətraflı məlumat verib. İcra başçısı xüsusi vurğulayıb ki, görülən işlər çərçivəsində Kürkündə uzun illər yararsız vəziyyətdə olan və uzunluğu 2,8 km olan kənd yolu əsaslı təmir olunaraq asfaltlanıb. Kəndin içməli su, elektrik enerjisi, təbii qazla təchizatı həllini tapıb. Modul tipli yeni məktəb binası tikilib pedaqoji kollektivin istifadəsinə verilib. Görülən bütün bu işlər Kürkündə yaşam vəziyyətinə müsbət təsir etdiyi kimi, füsunkar təbiətli bu yaşayış məskəninin turizm potensialının yüksəlməsinə, turizmdən istifadə perspektivlərinin artımına da şərait yaradıb. Qubadan Əlövsət Sadıq bugün informasiya proqramı üçün.